Azərbaycanın qəhrəman oğullarından daha biri, şəhid Sərvan Eyyubov. Eyyubov Sərvan Yusifoğlu 2 noyabr 1998-ci ildə Qəbələ rayonunun Böyük Pirəli kəndində anadan olub. Orta təhsilini Böyük Pirəli kənd tam orta məktəbində aldıqdan sonra təhsilini Qəbələ peşə məktəbində davam etdirib. 2017-ci ildə həqiqi hərbi xidmətə yollanıb. Xidmətini çavuş olaraq başa vurub 29 sentyabr 2020-ci ildə vətən müharibəsinə kəşfiyyatçı olaraq qatılıb. 12 noyabr 2020-ci ildə Tərtər istiqamətində şəhid olub. Sərvan Eyyubovun şəhadətindən bir müddət sonra onun evladı dünyaya gəlir. Şəhid Sərvan Eyyubov sanki şəhid olacağını bilirdi və o evladının adını öncədən Tuncay qoyur. Şəhid Sərvan Eyyubovun şəhadətindən 2 il ötür. Onun məzarı başına həyat yoldaşı Aytac Eyyubova və övladı Tuncay Eyyubov, şəhidin valideynləri, yaxın qohumları, kənd sakinləri, şəhid ailələri, qazilər və s. insanlar toplaşmışdılar. Öncə kəndin imamı Seyid Kərimov şəhidin ruhuna dua oxuyub və şəhidlik zirvəsinin Allah qatında ən uca zirvə olduğunu vurgulayıb. Sonra tədbirin aparıcısı Mehman Şəfiyev çıxış üçün sözü şəhid Sərvan Eyyubovun anası Mələk Eyyubovaya verib. O öz çıxışında tədbir iştirakçılarına təşəkkür edib Allahdan bütün şəhidlərə rəhmət diləyib. Allah heç bir ananın gözün yaşlı qoymasın. Həmişə sevinç göz yaşları olsun. Allah cəmi şəhidlərimizin məkanın cənnət eləsin. Məqamları uca olsun. Allah biz analara, şəhid analarına, şəhid yoldaşlarına səbir gözün versin. Sonra şəhidin həyat yoldaşı Aytac Eyyubova çıxış edərək Sərvan Eyyubovun həyatından bəhs edib və o şəhid Sərvan Eyyubovla qürur duyduğunu bildirib. İlk öncə Allah bütün şəhidlərə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı versin. Allahdan şəhid analarına, şəhid ailələrinə hamısına çox səbir diləyirəm. Sonra tədbirdə iştirak edən şəhid ailələri qazilər çıxış edərək torpaqlarımızın azadlığı uğrunda gedən haqq savaşında Sərvan Eyyubovun xidmətlərindən bəhs edib. Şəhidin yaxınlarına başsağlığı veriblər. Allah Sərvan balamıza qəni qədər rəhmət eləsin və onun üçün sualında cəm şəhidlərimizə Allahdan rəhmət deyirəm. Mən o şeyi yaşamışam. Mən 44 günlük müharibədə olmuşam və analar nə çəkdiyini bilirəm. Mən qayıdıb gələndə elə öz anamdan götürürəm ki, gördüm ki, yəni inanmazdım ki, öz anam, mənim öz anam 44 günə bu vəziyyətə düşər. Sonra şair Emin Baratoğlu və jurnalist Raifə Sərxan qızı çıxış edərək, onlar şəhidlərin qanı yerdə qalmadığını deyib və şəhidlər mövzusunda daim şeirlər, məqalələr qələm aldıqlarını bildiriblər. Daha sonra tədbirdə iştirak edən Böyük Pirəli kənd ərazi üzrə icra nümayəndəri Məzahir Şabanov çıxış edərək, Sərvan Eyyubovun şücaətlərindən bəhs edib. Sonra Böyük Pirəli kənd tam orta məktəbinin direktoru İlham Ədilov, Sərvan Eyyubovun məktəb vaxtı idmanda və hərbi dərslərdə göstərdiyi fəallıqlardan bəhs edib. O daha sonra şəhidin döyüş yolundan onun qazandığı medallardan danışıb. Tədbirin sonunda şəhidin xatirəsinə şeir nümunələri səsləndirilib. Məskənimsə ağam doğulu, vətənimsə Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlayam sana. Hansı səhvdə, hansı yana, heyutda yuvamsansan, elim gümrüm olamsan. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın od şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhid Sərvan Eyyubov Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Eyyubov Sərvan ölümündən sonra vətən uğrunda Suqovşanın azad olunmasına görə medallarla təltif edilmişdir. Biz də Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti adından şəhidimizə Allahdan rəhmət diləyir, yaxınlarına başsağlığı veririk. Aydan Həmidqızı, Mehtab Basov, Qəbələ TV.